Probleminiz nədir? Redaksiyamıza göndərilən daha bir video çəkiliş Qazax rayonu ərazisində yerləşən Sınıq Körpü keçid məntəqəsində çəkilib. Qeyd edək ki, təqdim etdiyimiz material həvəskar insanlar tərəfindən telefonla çəkilib. Əhalinin bəzi az təminatlı təbəqəsi qonşu Gürcüstan Respublikasından müxtəlif ərzaq məhsullarını gətirərək bazarlarda satıb dolanışıqlarını təmin edirlər. Təəssüf ki, bəzi dırnaqarası məmurlar öz zəhmətləri ilə bir tikə halal çörək pullarını qazanmaq istəyən bu insanlara mane olur. Alan, nə olur, probleminiz nədir? Bizim problem, təvəkkül mənim, bizi qoymur atarmağa, deyər atarmıyor. Bizə ilham qərar verib, arvatları döyür, sulkalarını alın, özünü də öldürüm. Nə ilə dolanaq? Dolanmamız yoxdur, sizə qurban olur. 2 manat, 3 manat, bunu sıx pulu qal, bunu bizi batırıb. Təvəkkül müəllim kimdir, xala? Baxın, deyək olur. Bax, bəyək kim. Sizə qurban olun, belə insan olmaz, belə həkət olmaz. Nə ilə dolanaq? Dolanmamız yoxdur valla. Aylığımız yox, pensiyamız yox. Nə deyib buraxmaq olar? Bu belə elədir. Deyir gəlməyin. Buna bas, bir də bir iki qancıq var. Siqaret daşıyır, qoymur biz aparmaq. Kim elədir? Adını da səkin. Təvəkkül. Bilmirik. Vəzifəsi nədir? Burada staj sümendi mi nədir? Sizə təqdim olunan video materialda səslənən fikirlərə və görüntülərə görə Kanal 13 heç bir məsuliyyət daşımır.